Uşaq 3 yaşına dək danışmırsa, heç nə soruşmursa, sakit oturubsa, bunlar artıq ciddi siqnaldır. Valideynlər uşaqların əsasən çəki və boynunun atmasına diqqət yetirsələr də, beyin inkişafına fikir vermirlər. Busa böyük fəsadlar törədir. Səhiyyə Nazirliyinin Uşaq Bərpa Müalicə Mərkəzinin baş həkimi Cəmilə Talıbova belə deyir. Onun sözlərinə görə il ərzində mərkəzə gələn balacaların 60%-i sağlamlıq imkanları məhdud olan uşaqlardır. Mərkəzimiz il ərzində 2600-ə yaxın uşaq qəbul edir və bu mərkəzdə həmin uşaqlar kompleksli şəkildə bərpa müalicəsi keçirlər. Uşaqların böyük faizi nevroloji patologiya ilə, uşaq cerebral afleziya gələn uşaqlar əsas, deməli uşaq cerebral afleziya gələn uşaqların faizi bizdə daha yüksəkdir. Bundan əlavə dayaq hərəkət sisteminin problemləri ilə skoliozun ağır skoliozlar vardır ki, 4-cü, 3-cü dərəcəli skoliozlar ki, bunlar da sağlamlıq imkanlarını məhdudiyyətlə gətirib çıxardır. Baş həkim deyir ki, mərkəzə müraciət edən 1 yaşadakı uşaqların sayı əvvəlki ilə nisbətən 40% artıb. Körpələrin müalicəsindən nə qədər tez başlansa, nəticə daha effektiv olur. Uşaqların hər biri üçün fərdi müalicə planı tərtib edilir. Onlar il ərzində 3-5 dəfə müalicə kursu keçirlər. Əsmanın 2 yaşı var. Əsma gecikmədən əziyyət çəkirdi. Biz uşaq bərpa mərkəzinə gəldik. Burada bizə isti qucaqlarını açdılar. Əsmaya çox yardımcı oldular. İdmanla məşğul olur, masajla məşğul olur, çox dəyişiklik var. Heç əsma oturmağı bilmirdi. Bədən o qədərinə boş idi ki, özünü idarə eləyə bilmirdi. Şükür Allaha, indi yaxşıdır. Anar bura müalicəyə gələndə çox belə yaxşı dövr idi. İndi şükür Allaha. Anar 4-5 ildir burada müalicə götürür. Amma ki, əvvəl belə dövr idi. Bura gələndən sonra çox yaxşı, yaxşı effekti oldu. Şükür Allaha, indi çox yaxşıdır. Cəmilə xanım da ana kimi onu qucağına aldı, dedi, buradan müalicə götürürsə, buradan xeyir görürsə, olsun 18 yaşı, zərər yoxdur, yenə də gəlsin müalicəsini götürsün. Mənim qızım Verdizadə Səma artıq 4 ildən artıqdır ki, bu reabilitasiya mərkəzinə müraciət etmişik və burada müalicə alır. Bizi qəbul edəndən bəri mənim qızım əvvəlcə qucağımda gözləri çəp, çox pis vəziyyətdə gəlmişdi bura. Artıq qızım tuta-tuta yeriyir. Burdan çox gözəl effekt alıb müalicələrdən. İndi Səma birinci sinifə gedir və cəmiyyətə inteqrasiya olunmağında bu reabilitasiya mərkəzinin çox böyük köməyi olmuşdur. Bizim bayramımızdır. Bayramımızdır. Mən bütün uşaqları təbrik edirəm. 1 iyun uşaqların Beynəlxalq Müdafiəsi Günü münasibəti ilə Uşaq Bərpa Müalicə Mərkəzində tədbir keçirilib. Bildirilib ki, səhiyyə ocağının tibbi personalının peşə səviyyəsini və ixtisas dərəcəsini artırması daim diqqətdə saxlanılır. Bu məqsədlə bir sıra tədbirlər həyata keçirilir. Mütəxəssislər mütəmadi olaraq konfranslarda və təlimlərdə iştirak edirlər. Ən müasir cihaz və avadanlıqla təchiz edilən mərkəzdə sağlamlıq imkanları məhdud uşaqların müalicə, bədən tərbiyəsi zalları, masaj, su terapiyası, logoped və digər otaqlarda müalicə kursu keçirlər. Yaqut Aptıq qızı Ülviyə Sabirqızı, Elman Nəbiyev, CBC.